Salam əziz tələbələr, hər vaxtınız xeyir olsun. EFS akademiydən hər birinizə sevgilər. Dövlət qulluğuna aid bir sınağımız olmuşdu. O sınağın Azərbaycan dili hissəsinə aid olan sualların izahına baxmış olacağıq. Görək hansı suallar düşmüşdü. 15 sualdır. Vaxt itirmədən keçək. 1-ci sual da deyir ki: "Həmcəc xəbərli, həmcəc xəbərləri düzəltmə sifətlərlə ifadə olunmuş cümləni müəyyən edin." Fikir verin, burada həmişə sualın şərtlərini oxuyanda özünüz üçün müəyyən qaydlar seçin, götürün ki, sualı tam başa düşə biləsiniz. Tam başa düşmək əvvəl şərtlərimizdən biridir. Burada bizə həmcins xəbərlər istəyir. Yəni bəzən beyin qarışıq düzəltmə sifətlərə gedir, amma bizə nə lazımdır? İlkin məqsədimiz həmcins xəbərləri tapmaqdır və o həmcins xəbərlərin düzəltmə sifət olması lazımdır. Baxıram A bəndinə. Çiçəklər təzə və ətlidir. Biz həmzə sözlərdə ixtisarların olduğunu bilirdik. Şəkilçilər ixtisar ola bilirdi. Yəni burada da ixtisar var. Çiçəklər təzədir və əterlidir. Burada həqiqətən xəbərlərin həmzisliyi var. Amma ikinci tərəfə keçəndə yəni təzədir və əterlidir. İkinci tərəfdə isə düzəltmə sifət istəyirdi. Bəli, onlardan biri şərtimə uyğundu, amma təzə uyğun deyil. Nə idi? Təzə sözü sadə idi. B bəndinə baxıram. Qarşıdakı böyük bina köhnə tikilidir. Burada həmzə səri, həmzəstər yoxdur. Düşmənlərimiz hiyləgər və amansızdırlar. Bəli, burada artıq baxırsınız ki, yenə də ixtisar olub, hiyləgər deyirlər və amansızdırlar. Hiyləgərdilər və amansızdılar cümlənin xəbəri olmuş olacaq. Təhlil eləsək, tərkibinə görə hiylə sözün kökü gər leksik, aman sözün kökü amansız leksik düzəltmədimi düzəltmədi, düzəltmədi. sifətdimi sifət təniz xəbər düzəldib əmələ gətiribmi bəli cavabım olacaq nə c variantı qayğıkeş səbirli müəllimə qayğıkeş səbirli müəllimə burada düzəltmə sifətlər var amma həmiz xəbər yoxdur həmiz təyinlər var elə ki qış gəldi soyuqlar başlayır burada da həmiz xəbərlərdən ə, düzəltmə sifətlə ifadə olunmuş həmiz xəbərdən söhbət gedə bilməz başlayır soyuqlar gəldi qış bu mürəkkəb cümlətdir Hansı cümlədə bir sözü saydır? Bir sözün say və ədatla qarışdırıla bilər. Ədat kimi güvətləndirici ədat mövqeyində işlənir. E, sadə şəkildə necə fərqləndirərsiz? Əgər onu saymaq məqsədinə istifadə edirsinizsə və tutusa həmin cümlədə 2, 3 sayları ilə miqdar sayları ilə əvəz edə bilirsizsə, o zaman nə götürəcəksiniz? Say götürəcəksiniz. Yox. Cümlədən onu çıxardanda heç bir məna dəyişliyi baş vermirsə, onda nə qəbul edəcəksiniz? Qüvətləndirici ədad. Baxın A bəndinə. Bir mənə bax görüm niyə ağlayırsan. Bu biri çıxardım burdan. Mənə bax görüm niyə ağlayırsan. Heç bir dəyişlik baş vermədi. Sadəcə bir qüvətləndirmək məqsədilə istifadə olunmuşdur. Bir mənə bax görüm. Deyə bilərsiniz ki, heç iki mənə bax görüm, üç mənə bax görüm. Mənasız çıxır. Ona görə A bəndindəki nədir? Qüvətləndirici ədaddır. Həyatda biri məni gözləyirdi. Artıq burdakı biri bir neçə əlaqəsi yoxdur. Biri nədir? Düzəltmə əvəzlikdir. E, düzəltmə əvəzliklərdə biz nisbə olaraq düzəltmə götürdüyü çünki onlardakı leksik şəkildən söhbət getmirdi. Sadəcə sual əvəzində leksik şəkilçili sual var, məsələn, neçənci sualın üzərindəki n-ci şəkilçisi. Nəsə söhbətimiz başqa yerə getməsin. C bəndində qonaqları bir-bir dəvət ediblər. Yadda saxlayırsınız ki, İki sayın təkrarı zərf əmələ gətirir. Zərf. Yəni bir-bir, 22, 33 nədir? Sayfalan deyil, zərfdir. Eyni sözün təkrarı oldu, eyni sayın təkrarı olduğuna görə. Bu tapşırığı həll etmək çətin bir iş deyil. Yenə yəni, burada sadəcə güvətəndirmənsə istifadə olunub. Bu tapşırığı həll etmək çətin iş deyil. Çətin bir iş deyil. Amma yəbənə baxın, kəttə bir ərzaq mağazası var idi kənddə bir dənə, yəni dənə yazsa daha da açıq olardı. E, yəni yazmamışıq, çünki o daha e, o sualın çətini qalmazdı onda. Kənddə bir ərzaq mağazası var idi. Kənddə bəlkə 2 dənə ərzaq mağazası var, bəlkə 3 dənə ərzaq mağazası var. Bu, görürsüz rahat-rahat saylarla əvəz eləyib bildim. Ona görə 2-də cavab oldu. Nə e bəndi. 3-cü sual. Ay Rasim, bəlkə səndə tərəfə gedib gəlirlərmi, gelmirlərmi öyrənəsən. Cümləsindəki köməkçi hissələrin işlənməsini arzuluqla düzməliyik biz. Burda ilk avval köməkçi sözlərini fərqləndirək. I, bəlkə, də, bir də mi. Bəzi tələbələr cavablara baxanda gördüm bunu, testlərə baxanda gördüm ki, tərəfi də nəzərə alıblar, çünki cavablarda qoşma işarələnmişdi. Burdakı tərəf köməkçi nisəsi olan tərəf deyil. Birincisi qoşmalar ismin halları ilə işləri. Bu tərəfdən əvvəl gələn isim hani o gəlibdi. Bunun nə əlaqəsi var? Yəni tərəf sözü yönlük hallı, evə tərəf, məktəbə tərəf, yönlük hallı isimlərlə işlənir. Bundan əvəz yönlük halı isim görürsüz? Xeyr, görmürsüz. Və yuxarıdakı suala cavab verdi, açıqlaşdırıcı hissə olunur. Ona görə də burdakı tərəf kömətin səsi kimi qəbul etməyin. Əsas nitqisəsi isimdir burda. Tərəf nə tərəf? Boğum ağdadakı bir şəhər isimdir. Çaşdırıcılığı burdadır. Artıq yəqin ki, digərlərini də bilirsiniz. Məna növlərini əzbərləməlisiniz, yadda saxlamalısınız. Ay çağırish nidasıdır. A bəndə getdi, misal üçün. Sonra bəlkə modal sözdür, çünki hamsı modal söz gedir. Sonra də. Da də omonimliyi e, olan bir hissəci şəkildir. E, Bitik yazılanda nə olurdu? qrammatik şəkildə kimi yerlik halın şəkildəsi ola bilərdi. Bitik yazılanda leksik şəkilçi ola bilərdi. Gün, ay, il, həftə bu zaman mənalı sözlərə qoşulub nə yaradırdı? Zaman zərfi əmələ gətirirdi. Onda leksik olurdu. Bir də kömətin sələlənən də ikili hissələrdə işlənə bilərdi. Bir ədad kimi işlənirdi, güvətləndirici ədad kimi. Bir də nə kimi bağlayıcı kimi işlənirdi. Güvətəndirici də kimi işləndə yenə yəni, adına baxırsınız, güvətəndirmə məsələn istifadə olunur, amma bağlayıcı kimi işlənəndə sadalama intonasiyası olmuş olur. Bir var deyirəm ki, tez ol gəl də, yəni ədadlar da bir e, çox vaxt cümlənin sonunda işlənir. Dedim, e, gəl də, burada alacaq güvətəndirici ədad. Amma deyirəm ki, mən gedirəm, sən də gəl. Yəni mən gedirəm, sən də gəl. Yaxud biz getdik, sən də gəl ə e, digərləri kimi o da ağlıyırdı. Deməli başqaları var imiş, bu da ağlıyırmış. Sən də gəl. Deməli başqalarına təklif edib, indi deyir sən də gəl. Yəni burada sadalama intonasiyası e, nəyinəməldi, işə keçməldi. Burada da görsən ayrı rəsəm, bəlkə səndə o tərəfə gedib. Yəni rəsəndən əvvəl yəqin ki başqaları gedib, deyir bəlkə səndə gedəsən. Bu sadalama intonasiyası deyəndə bax bu nəzərdə tutulur. Deməli ay nida oldu, bəlkə guman şübhə bildirən modal sözü oldu, dadə bağlayıcı oldu, isteş bağlayıcısı. Nida modal söz bağlayıcı, nida modal söz bağlayıcı, 2-nin hamısı gədir. İndi də ən axırıncısı da ə, nida ədət yoxsa qoşma olacaq? B, D, E var, tərcə eyni gəlib. Burada da baxıram ki, mi nədir? Sual ədadır. Bəs məgər mi sual ədatı olduğuna görə cavab müxtəlif olacaq? D variantı. Yen dediyim kimi bu mini əksərən tələbələr görmür. Tərəf sözünü də qoşma kimi qəbul edib E bəndini yazırlar. Amma D bəndində də cavabımız. Qohumlar əsgəri qarşıladı, onlar görüşdülər və Sevincdən ananın gözləri yaşardı cümləsindəki feillərin hansı növdə olduğunu ardıcıl göstərin. Feilin qrammatik məna növlərini tapanda gəlin ilk öncə feilləri ayırdayaq. Burada qarşıladı, Burda görüşdülər, bir də yaşardı sözləri fel mövqeyindədir, yəni feldirlər. Bunların hansı qrammatik məna növünü tapma, tapmalıyıq? Yadda saxlayırıq ki, qrammatik məna növünü tapanda ilk öncə onun şəkilçisinə baxmaq lazımdır. Biz bilirik ki, qrammatik məna növlərində məlum növdən başqa digərləri nəyə var? Özlərinə məxsus şəkilçiləri var. Bu şəkilçiləri görməliyik, ondan sonra onu adlandırmalıyıq ki, bu hansısa qrammatik məna növünə aiddir. İlk olaraq mənadan başlasaz səhv eləmiş olacaqsınız. Məsələn, birinci də baxıram qarşıladı. Qarşıladı sözünün mənasına baxmış olsam birinci, deyirəm ki, bu qarşılıq birgəlik növüdür. Amma məna ilə iş düzəlmir axı. Məna ilə iş düzəlmir, nə ilə düzəlir? Şəkilçilə düzəlir. Qarşıladı sözünün kök və şəkilçiyə ayırsam, qarşı sözün kökü qarşıla, nə etdida qramatik olacaq. Mən qarşılıq birgəliyin növ şəkilçisi iş iş uş üç şəkilçisini ş şəkilçisini görürəmmi burda? Xeyr, görmürəm. Görmürəmsə istiyir mənası 99 yox, 105% o gəlsin, nəyi bildirsin? E, qarşılıq birgəlik növü, qarşılıq mənasını bildirsin. Mənə şəkilçisi lazımdır. Qarşılıq növü bildirən bir sübut eləyən bir hissə lazımdır. Hanı? Yoxdur. Heç bir şəkilçisi yoxdusa, deməli bu nə olacaq? Məlum növdə olmuş fel olacaq. Onlar görüşlər. Hə, bax buna bu başqa məsələ. Gör, nə et? Görüş nə et? Görüşdülər. Burada artıq iş-iş uş şəkilçisi var. Təsirli felə qoşulub, mənasında da yenə də görüşəndə üzdə görsən qarşılıq növ var. Deməli, bu nə olar? Qarşılıq bircəli növ olar. Buna nə deyirəm ki, olsun qarşılıq bircəli növ. Və Sevincdən ananın gözləri yaşardı. Yenə yaşardı sözünün ümumi birbaşa mənasına baxmağa çalışsaq, deyəsiz ki, bu nədir? Qayıdış növdədir. Çünki göz öz özünə yaşarır axı. Amma burada kök və şəkilçə ayırsam, yaş, yəni gözdəki yaş mənasında yaşardı. Burada e, nədir? Yaş yaşar, e, da leksik şəkilçisidir. Nədir? Hanı e, qaydış növü şəkilçisidir. Yoxda axı qaydış növü şəkilçisidir. Mən onu da buna qaydış növ deyə bilərəmmi? Xeyr. Şəkilçisini görmədimsə heç mənası məni maraqlandırmır. Onda nə olacaq? Məlum növ olmuş olacaq. Birincisi də məlum axırıncısı da məlum olan bir dənə variantımız var. Yox, 2-dən cavabınız var. B ilə Y. Bu nə oldu? Qarşılıqlı birgəlik yox, sırf orada bölüb qarşılıqlı növb olmuş olar. Görüşdülər, qarşı-qarşıya görüşülür. Yenə də bu tepli testlərin çətinliyi sadəcə birinci mənadan başlamağınızdır ki, mənədən başlamaşasız bir problem yaşanmayacaq. 5-ci sual. Cümlələrin birində fel-sıfat tərkibi isimləşib. Feli sifət fel və isim sifətin xüsusiyyətlərini daşıyan bir təsriflənməyən formadır. İsimləşə bilərdi. İsimləşəndə sifət necə isimləşəndə e, ismə məxsusiyyətə qabil sifətə aid xüsusiyyətlər itirsə, bu da eyni qaydada olacaq. Sahibkarlarla görüşən nazir bir çox məsələləri həll etdi burada. E, kim nazir, hansı nazir, sahibkarlarla görüşən fel sifət var, tərkibi də var, amma isimləşmə baş verməyib. Çünki onun aid olduğu isim ixtisar olmayıb, düşməyibdi. Gecə gündüz dayanmadan oxumaq ona uğur gətirdi. Nə doğru gətirdi? Nə? Gecə gündüz dayanmadan oxumaq. Bu məsələr tərkibidir. Məsələr tərkibinin içərisində feili bağlama tərkibi işlənibdi. Amma yenə də məsələr tərkibi burada sonuncu işnətdir, dominant odur. Gələnləri yerbə yedirdilər. Nə edirlər? Yerbə yedirlər kimi gələnləri. Deyərsiz ki, bəli, isimləşmə baş verir, amma bizə fikir verməyi istəyir fəlsəfət yox, fəlsəfə tərkibini istəyir. D burada yəni fəlsəfəti tərkib deyil. Türkiyədəki yarışda qalib olanlar dünya çempionatına vəsiqə qazandılar. Nə etdilər? Qazandılar. Nəyi? Vəsiqəni. Hara? Dünya çempionatına. Dünya çempionatına. Kim? Türkiyədəki yarışda qalib olanlar, an ən şəkildəci, ən aktiv fəlsəfə şəkilçilərindən idi və qoşulduğu sözlərlə bircə nə, nə, nədən adı tərkib yaratmış oldu. Cavabım olacaq. D variantı. Mübtəda vəzifəsindədirsə, deməli simleşibdi. Qeyri-müəyyən əvəzliklər olan cümlələri müəyyən edin. Seçin. Baxıram birinci cümləyə. Kimi dərs oxuyur, kimi yazırdı. Bəli, bunlar nədir? Kimi, kimi qeyri-müəyyən əvəzli. Deməli 1. Sonra kimi desən onu da şədzə düzəldim. Burdakı kimi birinci cümlədə verilən kimin mənasını verir. Baxın görə. Xeyr. Bu kim olan sual əvəzlis acə burda bu məqsəddən istifadə olunubdur. İ şəkilcisi qəbul eləyibdi. Burdakı kimi dər xoxuyur, kimi yazı yazırdı. Bu, başqa mənadı. Kimi desən onu da düzəldim. Buza başqa. Yəni ikidəki kimi qeyrilməyən əvəzi mənasında deyil, açıq-aça açı açı görsənir. Biri sənə söz demək deyir. Biri kimi, hamı, hərə, biri 1 bir, 3 Hər fəslin öz gözəlliyi var. Birdə hər kəs bu xəbəri gözləyirdi. Hər, bütün, filan öz nə idi? Təyin əvəzliyi idi. 4 ola bilməz, amma hər kəst idi burada. Hər ayrı bir şey deyil. Hər kəstdə qeyrəmə yenəvəzi idi. 1 3 5 cavabım oldu B variantı. Daha sonra 7-də fonetik normalın pozulduğu cümlələri tapın. Dilimizdə 3 norma var. Fonetik normal, leksik norma, qrammatik norma. Fonetik normalın pozulduğu məqamlara nəyə ad eləyə bilərik? Arfoqrafik pozulmanı, arfepik pozulmanı, durğu şərtlərinə səhv istifadə olunması, fonetik normanın pozulması kimi qabiliyyətləri, leksik norma sözün düzgün yerində işləməməsidir, qrammatik norma isə qrammat qaydalan bağlı olan səhvlərdir, misal üçün inversiya. Ee, baxırıq fonetik normanın pozulduğu ya arfoqrafik ya arfepik ya da durğu şərtlərinə bağlı bir səhv var. Ağaç bar verəndə başını aşağı əyər Yazılış et bir səf yox, obsinə duruşadı yoxdur. Dərsi oxumağı tapşırmışdı. Burada də belə bir şey yoxdur. Məlumatı olanlar bilməyənlərə xəbər etsinlər. Bəli, artıq burada gördüm ki, bilməyənlər yazılıb. Nə olmalı idi? Bilməyənlərə inkar şəkilçisidir. İnkar şəkilçisə mən şəkilçisidir. Ona görə cavabım uzat C variantı. Arfoqrafik səhv var idi. Arfoqrafik səhv səfsə panetik normanın pozulması deməkdir. Sadə misalları belə həll edə bilmirdi. Bütün dünya bilməlidir ki, Qarabağ Azərbaycan. Görürsüz, Nida Həyazanov deyib, Nida yerində, 2-dən sonra vergül yerində burada da heç bir şey yoxdu. Hansı cümlədə tərz zərfi işləmiş? Tə, Zərfın 4 e, növü var: tərzəkə zərfi, yer zərfi, zaman zərfi, miqdar zərfləri. Bizdən soruşur tərz hərəkət zərflərini. Məktəb direktoru açıq dərslə oturdu. Bu yaxın olan açıq var, amma açıq dərs sözünə aiddir, sifətdir. Basabaz onun hansını bir tər etmişdi? Basabaz A, Ə, Y, N-dən düzələn mürəkkəb isimdir. O bu barədə xeyirə söhbət etdi. Bəli, xeyir zərfi var, amma tərz hərəkət zərfi deyil, e, miqdar zərfidir. Söhbət etdi üçün mürəkkəb sözdür. E, ora bura baxan oğlan yerlən tərpənmək istəmirdi. Hara, ora bura mürəkkəb yer zərfidir. Ancaq ucadan dediklər eşidilirdi, yəni ancaq hökməsində ucadan dediklər eşidilirdi. Nə tərzdə dediklər eşidilirdi? Ucadan dediklər, nə tərzdə dedim deyə cavab olacaq E variantı. Şəkilli yazı adlanan variant hansıdır? Dilimizdə yazın 4 növü var. E, Əşyavi yazı, şəkilli yazı, yəni piktografik yazı fikri yazı, yəni ideoqrafik yazı, bir də hecavı yazı deyə bilər, yəni fonoqrafik və sillabik yazılar. Göyərçinin sürt bildirməsi nədir? İdeyadır. İdeya fikri yazıdır, ideoqrafikdir, yəni. Fizika dərslərində istifadə olan N F, yəni Newton F, F-nin adından çıxıb bilmirəm, fizika nə vaxtdan da oxumuram. F qüvvədir, çatdırıramsa. Nəds hər nədsə, nəinki fizikada, ümumiyyətlə kimyada istifadə olunan o elə elementlərin işarəsi olsun, Azərbaycan dilində istifadə olunan durğu işarələri olsun. Bunlar hamısı nədir? Şək İdeografik yazıya aid nümunədir. Yəni ideyaları düşünməyə vadir. Yəni n deyəndə nəyi nəzərdə tutdur, onu bilmək lazımdır. Aptekin pəncərəsinin ilan şəkli. Yəni ilan şəkli zoparın üzərində olsa, deyərəm şəklidir. Amma aptekin pəncərəsinə verilirsə, qədəhə salınmış onud. Bu artıq ideografikdir. Yəni biz bilirik ki, apteklərdə ə, sırf onlarla tanınır da, simvolu onlara tanıdır deyərkən, yəni simvolu qədəh salmış İran ilandır. Ət mağazasının vitrindəki inək gələsin şəkli bəli cavab olacaq, nə D variantı. Ət mağazasına inək gələcəyi olsa, deməli nədən bildirdi burada ət satıldığını bildirir də. Çağımız e, olacaq D variantı. Dil dərsinə də istifadə olunan sual, nida, vergül işarəsi də nədir? İdeoqrafik yazıdır. Baqıqlarım dediyimiz kimi, D bəndi çıxdı, qaldı. E, Yəbən çıxdı, qaldı D bəndi. Daha sonra söhbət hansı əməli yazının nümayəndəsindən gedir. Adı və onun nömrəsi vərəqin ortasına böyük hərflə qeyd olunur. İzdada neçə nəfər iştirak etməsi qeyd olunur. Yəni izdada neçə nəfər iştirak etməsi məncə e, bir dənə əməli yazı növündə var ki, onda yadda saxlayıbsınız. Cavabımız ocaqna protokol. Vərəqin ortasına böyük hərflə eşidildi söz yazılır. Eşidildə də sırf protokola aid bir şeydir. Sonra sədr və katib imza atır. Bu da yenə protokola özəl bir şeydir. Əyni kölü sözləcəyin müəyyən edin. Əyni kölü sözləri Ə, tapmaq üçün bizim qaydalarımız var idi. Mütləq şəkildə söz düzəltmə olmalıdır. E, qrammatik şəkilçi ilə yalnız, ha, bax bir cümlə belə deyək. Yalnız qrammatik şəkilçi ilə eyni köklü söz düzəltmək mümkün deyil, amma o demək deyil ki, eyni köklü sözün üzərində qrammatik şəkilçi ola bilməz. Ola bilər. İndi baxacağıq, deyəcəyik nədə nə, nə məndə. Bir də ki əsas məsələ nədir? Kökləri omonim olan sözlər eyni köklü sözlər sayılmır elə A variantı buna misaldır. Solğun sözündəki kök nədir? Soldu, düzdür? Sol sözü omonimliyi var. Solun omonimliyi nədir? Bir istiqamət kimi isim, bir də solmaq feili var. Düzdür? Biz e, yadda saxlayan deyirik ki, eyni köklü sözlərdə köklər omonimdirsə, bunları fərqləndirməyin yolu onun üzərindəki şəkilçidən keçir. Yəni O şəkildçi baxacaqsınız ki, görüm nədən nə düzəldir. Biz nitq xüsələrini öyrəndik demişdik. İsim örcəndə misal üçün adlardan düzələn şəkilçilər ə, var idi, feillərdən isim düzəldən şəkilçilər var idi, sifətlərdən feil düzəldən şəkilçilər var idi və yaxud da ki, feillərdən sifət düzəldən şəkilçilər var idi. Bunları nəzərə almalıyıq, yadda yaxşıca da saxlamaalıyıq ki, ən çətin sözlərdə də bunları tətbiq edə bilək. Baxıram A bəndindəki solğun sözündə ğın-gin ğun gün şəkilçisidir. Solğun sözünə başqa-başqa bir söz atıram. Məsələn süzgün, ölçgün. Bunlar nəyə artırdı? Feilə artırdı. Deməli burdakı sol feildi. Feildi. Amma solundakı sözündə isə sol daçı-dəki nəyə artırılır? İsimlərə artırılır. Yəni adlara artırılır. Biz iki yerə bölürük. Bir adlar, bir də feyllər. Adlara artırılanlar, bir də feillər artırılır. Burda isə nəyə artırılmışdı? Ad olan, yəni ismə artırılmışdı. Bunun kökü fel oldu, bunun kökü isim oldu. Necə ola bilər o? Mümkündürmü? Xeyr, mümkün deyil. Köklər mütləq şəkildə eyni nitq səsi olmalıdır. Sözün özü eyni nitq səsi olmaya bilər ha, bax, bunu qarışdırmayın. Bizdə söhbət nədən gedir? Eyni köklü sözlərdən. Eyni kök olsun, yoxsa sözün özü biri sifət, biri isim, biri fel ola bilərmi? Sə. İndi cavabımıza görəcəksiniz. Onu. Azlıq azdır asaylı. Az asaylı az nədir? Mürəkkəb sözdür, artıq ən közlərdən çıxdı. Qaranlıq, qarağat, qara basmaq, qarağat sözü sadədir. Yəni sadə sözlərdən heç vaxt ən köz söz düzəltmək olmur. Sözün özünü belə yazsaz, kitab, kitabxana və kitablıq sözlərini yazsaz, üçü bir-birinə ən köylü deyə, çünki kitab sözü sadədir. Bizim şərtimizdə Mütləq şəkildə leksik keç olmak qaydasını yadda saxlayırsınız. Yanıq, yanaq, yanaş sözündə isə yanaq sözü sadədir, deyə D bəndi çıxır. E, yan nəyət? Yəni peçdə əlli yandırdı, sobada iqda leksik olur. Cavabım olacaq nə onda? E variantı. Gəlin yoxlayaq yox, görə yox, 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 düzdə qalıb mı? Bəlkə bu da səhvdir. Güldürd, gülüş, güldürmək. Gül, güldür, güldürd, gül, gülüş, gül güldür. güldür, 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 güldür. Bəli, leksik keçiş yerindədir. Gül sözü də omonimdir. İsim kimi birdə fel kimi çıxana bilər. Amma burada baxırsaz, güldürmək, gülüş, güldür sözlərində güldürtmək. Heç birində kök isimlə bağlılığı yoxdur. Yəni gül isminə, qızıl gül isminə bağlılığı yoxdur. Təsir qudu yoxdur. Digər cümlələrdə var təbii ki. Ona görə cavabımız ozaq E variantı. Bayaq nə dedim? Dedim ki, nit hissəsinin nə olması və fərqli olması önəmli deyil. Yəni fərqli ola bilər. Güldür feildir, gülüş isimdir. Əsas olan nə idi? Köklərinin eyni olması. Həqiqətən kökləri eyni idi. 12-ci sualda yazılışı və deyilişi fərqlənən söz hansıdır? Arfoqrafiya e, ilə bağlı bir sualdı. Qıraət. Qıraət sözündə sadə uzanma olur. Qıraət, qənaəhət, şücaəhət, bəraəət sözlərində sadə uzanma baş verir. Uzanma isə yadda saxlayırsınız, qoşa nöqtə ilə bildirilir və fərq sayılmır. Mövsum ov öv birləşmələri yeni qaydalarımıza əsasən nə olur? Düşmə baş vermir. Mövsüm dovğa, dovşan klassik dovşan söhbəti. Dovşan yoxsa dovşan? Çox ciddi məsələdir. <laughs> nə isə getməyək. Müəllim sözü yenə yeni qaydalara sən müəllimdə heç bir dəyişiklik baş vermir və müəllim olaraq qalır. Üə birləşməsində qüsurlu söz isə necə tələffüz olunur? Transkripsiyasıcaq qüsur ru qüsurlu kimi l lü şəkilçəsi fəqat telefonla şəkilçələrdəndir. Cavabım ocaq 12-də d variantı. Maqnit müsbət-mənfi yük fərqini vermir. Daha sonra gələcək Gələc, gələc, gələc. 13-cü sual. Aşağıdakı cümlələrin hansında sifət təyin vəzifəsini çıxış etmişdir? Taxta qapaqı qədər köhnəlmişdi ki, artıq qırılmaq üzrə idi. Nə qapı, hansı qapı, necə qapı, taxta qapı deyib. Bunu təyin götürüb sizə deməli səhp eləyibsiz. Bizə deyir ki, hansı müəllimində sifət təyin vəzifəsindədir? Nolusun taxta burada necə suala cavab verir? Bəlkə isimdə sifətləşib, bəlkə yox, elə isimdir. Taxta, dəmir, gümüş bu tipli isimlər dedikdə nə olurdu? İsmin yanında gəlib sifətləşirdi, atributivləşirdi. Burada da atributivləşmə baş verir. Yəni sifətləşmə ismin sifətləşməsi baş veribdi. Burada sifətdən əsər əlamət yoxdur. Ona görə 1-də cavab ola bilməz. Evdəklər seçiminə hörmətlə yanaşdılar, nə edilər yanaşdılar. Kim? Evdəkilər. Sifət var burada. Yəni sifət isimləşəndə, yəni sifət olaraq qalır, dəyişmir ki. Amma, amma təyin vəsifisidir. 2 də ola bilməz. 1, 2, 1, 2 çıxsa qalırna 3 4. Tarix əsərlər onun badi kitabxanasında üstünlük təşkil edir. Nə əsərlər? Hansı əsərlər? Tarix əsərlər. Yəni Cunan bir də tam təhlil eləmirəm. Yerli əhali bənzədəfə üstün etmiş. Nə etmişdi? Üstün etmişdi. Kim əhali? Hansı əhali? Yerli əhali. Deməli 3-nə 4-də nə var? Təyin vəzifəsindən işlənən sifət var. Kəndli zakir, kəndli isə bilirsiniz ki, nədir? Kəndli, məktəbli, şəhərli ismdir. Sintaktik üsulla yaranmış azaltma dərəcəli sifətləri seçin. Sifətin 3 dərəcəsi var: adi, azaltma, çoxaltma. Azaltma dərəcəsi də, çoxaltma dərəcəsi də 2 üsulla yaranır: morfoloji üsulla, sintaktik üsulla. Morfoloji üsul şəkilçi vasitəsilə yaranmadı, sintaktik üsulla isə söz vasitəsilə yaranma, sözlər vasitəsilə. İndi burada sintaktik üsul istəyir, eyni zamanda azaltma dərəcəsi deyir. Baxıram birinci sözümə: xırdaca. Burada ca şəkilçisi var. Birincisi sintaktik üsul deyil, ikincisi azatma dərəcəsidir. Xırdaca çoxaltma dərəcəsində olan bir sifətdir. Ala yarımçıq. Yadda saxlayırsınız ki, sintaktik üsulla azatma dərəcəsi yaratmaq üçün az ayrı yazılan sözdən istifadə olunur. Devs ilə yazılanlar ala ilə açıqdır, ala ilə açıq. Bitşik yazılanlar isə kəm ilə təhərdir. Deməli, kəm təhər bitşik yazılır, ala açıq devs ilə yazılır, az isə ayrı yazılan nənalarda, hissəciklərdə, istələrdəndir, sözlərdəndir. Mən də baxıram, ala yarımçıq cavab olacaq ki. Yəni ala və açıq sözünü ya devs ilə verməyibsə, deməli orada səfirlik var. Səfirlik var. Bax balaca, deməli babalaca sintaktik üsul deyil, morfoloji üsuldur, çoxaltma dərəcəsindədir. Çoxaltma dərəcəsinə belə var da m, p, r-sin sürüllərlə. Sözün baxın ilk 2 e, saitin e, saitini nə edir? Hərfinə götürür, b a a ona uyğun bir dənə söz olur. Oldu nə? Sintaktik e, yox, morfoloji ilə yaranmış çoğaltma dərəcəli sifət. Kəm savad. Diqqətli olun bu tipli sözlərdə. Biz demişik ki, dərəcə əlaməti yalnız və yalnız sifətə məxsusdur. İsimdə dərəcə adından söhbət gedə bilər. Heç bir əlaməti gedə bilməz, söhbət gedə bilməz. Kəm savad sözündə savad sözü nə sualına cavab verir? Yəni isim olduğuna görə burada yalnız nə gedəcək? adi dərəcədə olan bir sifət kimi götürələcək. Yəni çoğaltma ilə, azaltma ilə əlaqəsi yoxdur. Hərəkətini ki, seçmişəm. Az şirin, bəli, azdır, ayrı yazılıb. Bəli, hər halda şey qaydasında cavab olacaq. Nətcə variantı. Bir də yadınıza salsanız, ağbənizdir, qara bənizdir, bunlar yalnız və yalnız sadəcə mürəkkəb sifətdir, başqa bir şey deyil. Vurğusu sonaca düşməyən sözlərdir. Burada çatın elə ni yarada biləcək sözlər verilmişdi. E, epiloq sözünün əksəriyyəti yəqin ki epiloq deyil, amma bu epiloq, proloq, dialoq, monoloq bunlarda hamısında loq hissəsinə düşür. Telegraf əslində qrab hissəciyə vurğu qəbul etmir, amma istisna kimi <coughs> Yusifən telegraf sözündə vurğu qəbul edir telegraf. Batareya sözündə ya vurğu qəbul etmir. Orna batareya Perimetr sözündə əksər yəqin ki perimetr deyir, amma elə deyil. Perimetrdir bu perimetr. Axıra düşür. Adapter sözündə adapter, adapter yox, adapter. Venetka sözündə yenə K vurğu qəbul etməyən sözlərində istisna kimi venetka sözündə vurğu qəbul edir, venetka. Baxıram, 1-də qəbul elədi, telegraf 2-də qəbul elədi, 6 venetka qəbul elədi. Nədir? 3, 4 və peş e, perimetr vuruqsun səf qoyduq deyəsən bunun perimeter. Bərbərlik 4-də perimeterdir. Biz bura dedikdə isə də üzrü sayın perimeter. Perimeter yox, perimeter. 3 4 5 vuruqsu sonuncə düşməyən sözlər də cavab olacaq 15-də də A variantı. Bax belə. Dövlət qulluğunda 15 sualın izahına baxmış olduğun da keçirik nəyə? İnformatika suallarının izahına. <laughs> Təbii ki, zarafat edirəm. 15 sualda ümid elirəm ki, bu dəqiqə məsəl istifadə çəkirdim burada, qəşəyə çəkim. Ümid elirəm ki, bu 15 sualda iyinə nələrsə öyrəndiniz. Sualların aid olduğu mövzulara aid az da olsa, bir-iki cümlə də olsa məlumat verməyə çalışdım. Ümid elirəm ki, sizə bir köməyi dəyəcək. Sağ olun. Növbəti sınaq dərslərinə görüşənədək, hələlik.